Qəlbində Allah sevgisi olmayan insanlardan nə desən gözləmək olar. Amma yaxşılıqdan başqa. Ürəyimdə, canımdadır. Damarımda, qanımdadır. Mən heç zaman tək olmuram. Allah mənim yanımdadır. Razıyam, razıyam olmasın devlətim, varım. Tək mənlə olsun gözəl Allah. Yaxşılıq toxumu olsaydı əgər, çalışar hər yerdə onu əkərdim. Məzlumun haqqına girən kəslərin hamısının üstündən diqqət çəkərdim. Biz ki bu dünyaya gəlmişik qonaq, çalışaq hər kəslə mehriban olaq. Düşməyək toruna məlum şeytanın, çünki qardaşıdır insan insanın. Nəyə güvənirsən? Nəyə ey insan? Qaranlıq qəbirdə tək qalacaqsan. Məni bu əzabdan gəl qurtar deyə tək olan Allaha yalvaracaqsan. Yaxşı bir insan ol neçə ki sağsan. Dünyada əbədi qalmayacaqsan. Dada çatmayacaq nə devlər, nə var. O ötür məzarda tək qalacaqsan. Niyə bu insanları anlamır, qanmır? Axir aqibətini yadına salmır. Oyan, oyan bu qəflətdən, bir xəbər olma. Bu dünya fanidir, heç kimə qalmır. Dünyanın ipindən yapışmaq olmaz. Onda bir qanun var, heç kimə qalmaz. Budur vəzifəsi qoca dünyanın. Çıxacaq axırına hər bir insanın, çıxırsa axırına hər bir insanın, nəyini sevim mən belə dünyanın? İnsan etibarsız, dünya vəfasız. Yazıb qoyuram ki, unutmayasınız. Gül çiçək yazla gəlir, yazdakı nazla gəlir. Vəzifəyə kim gəlir? Əlində pazla gəlir. Yaxşı fikirləşsin hər ağlı olan, duğu əməldir insana. Bax, deyirəm üzünə, çox güvənmə özünə. Gün gələcək mən sözüm, soxacaqlar gözünə. Bu dünya mənimdir deyən hər kəsi torpağa basırdı, çıxmadı səs. Yaxşı bax, yaxşı bax məzara bir düşün dərin, bir gündə o məzar olacaq sənin. Hamı qaz axtarır indi olmağa, niyə çalışmırıq adam olmağa?